Vaxtlar Zaqatalada tanınmış bir riyaziyyatçı vardı, Arif Əfəndiyev. Neçə-neçə tələbələr yetişdirən Zaqatala Pedagoji Texnikumunda və bir sayılı orta məktəbdə müəllimliyi edən Arif Əfəndiyev unudulmadı. Həm elmi biliklərinin sayəsində, həm də özündən sonra görkəmli bir yetişdirməsinin, yəni oğlu Məsud Əfəndiyevin sayəsində. Atası da onun özü kimi qeyri-adi riyaziyyatçı oldu. Bütün Zaqatala rayonunda onun başına and içirdiler ki, bütün müəllimlər, riyaziyyat müəllimləri onun yanına gəlib məsləhət alırdılar. İkinci faktor coğrafi faktordur. Bu kitab İlusu Ensiklopediyasıdır. Bu kitabda bunun atası haqqında da, əmsi haqqında da, başqa konular haqqında da bunun genetik faktor, bu nəsildə çox güclü olur. Çoxlu məlumatlar var. Hazırda Almaniyada yaşayan, çalışan, elmi xidmətləri sayəsində bütün dünyada məşhur olan görkəmli riyaziyyatçı Məsud Əfəndiyevi Azərbaycana dəvət etdik. Dəvətimizdən şad olan, tez-tez vətənə gələn, öz doğulduğu torpağı üçün burnunun ucu göynəyən alimi elə doğulduğu yurdunda qarşıladıq. Məsud Əfəndiyev dünyada tanınır. Ölkəmizi 25 il öncə tərk edib, Almaniyada yaşamağa, çalışmağa davam etsə də, milli adət ənənəmizə bağlı olan alim kimi bir çox nailiyyətlərə imza atdı, tanındı. Dünyanın nəhəng alimləri sırasına daxil olan qeyri-adi ağıllı və maraqlı alim kimi tanınan Məsud Əfəndiyev bizə həyat yolundan danışdı. Bunu, yəni maraqlanan yoldaşlar internetə girib bura baxsalar, mənim elimdə əldə etdiyim nəticələri görə bilərlər. Özüm haqqında bu barədə demək istəməzdim. 1970-ci ildə Zaqatala şəhərindəki Şıxəli Qurbanov adlı məktəbi qızıl medalla bitirərək Azərbaycan Dövlət Universitetinin Mexanika-Riyaziyyat Fakültəsinə qəbul olub. 2 il oxuduqdan sonra Məsud müəllim təhsilini Lomonosov adına Moskva Dövlət Universitetində davam etdirib. Aspirantura, doktorantura pilləsinə qalxaraq uğurlu namizədli, sonra isə doktorluq dissertasiyalarını müdafiə edib. 1994-cü ildən Almaniyada yaşayan alim ölkənin müxtəlif universitetlərində, o cümlədən Münhin, Stuttgart universitetlərində dərs deyib. Hazırda Münhin Elmi Tədqiqat Mərkəzində Dinamik Sistemlər Şöbəsinin müdürüdür. Məsud Əfəndiyev Azərbaycanın fəxridir. Mən onunla tanışdığıma olduqca şadam. Bizim ilk tanışdığımız Milli Aviasiya Akademiyasında oldu. Bizim Elmi Şurada, Milli Aviasiya Akademiyasının Elmi Şurasında. Demək olar, hər bir Elmi Şura açılanda, başlayanda yeni bir məruzə qoyur. Yeni bir elmi məruzə ki, orada axtarışlar var, orada kəşflər var. Bunun da sədri, onun rəhbəri, akademiyanın rektoru, akademik Arif Müzalaloğlu Paşayevdir. Arif müəllimdən yaxındırlar, dostlar görünür. Sonradan bildim ki, bu Münxendə yaşayır, Almaniyada. Hamımız onunla demək olar ilk dəfə tanış olduq, orada oturan çox ziyalıları. Dedi ki, mən hansı dildə danışım? Məlum oldu ki, bu 8 dil bilir. 8 dilin axırda öz dilimizdə danışır. Və öz uzun müddət bu Almaniyada, Yaponiyada, Yapon dilinə qədər bilir. Başqa ölkələrdə olmasa baxmayaraq, o dil nəinki onların dilini öyrənib, həm də gözəl alimdir, tədqiqatçı alimdir bu adam. Almaniyanın, başqa ölkələrin çox yüksək mükafatlarından tərtib olub. Biz Məsud müəllimlə həm də o cür əlaqələr saxlayırdıq ki, dünyada baş verən təhsil prosesi, elmdə, elmin gəlişməsi, elmin inkişafı orientirləri necə müəyyən olunur və Azərbaycan buradan nələri götürməlidir və bugün bizim prioritet saydığımız hansı istiqamətlər olmalıdır. Mən onu bilirəm ki, Məsud müəllimin məşhur olduğu molekulyar biologiya üzrə onun yəni dünyanın çox məşhur nəşriyyatlarından Springer nəşriyyatında çap olunan əsəri bizim televiziyalarda, yəni o vaxt mənim çalışdığım televiziyada çox böyük təqdimatlarla verilişlər həsr olundu və burada Məsud müəllimin 60 illik yubileyi yadıma gəlir ki, o məni dəvət eləmişdi, amma çox təəssüf olsun ki, o zaman biz
müəyyən bir proseslərlə bağlı həmin tədbirdə iştirak edə bilmədik. Amma onun təbrik mesajları da göndərildi. Və Məsud müəllimlə bax belə bizim bu gün də elə mən dünən də ondan danışmışam. Demək olar ki, biz hər ayda bir danışırıq, yazışırıq, görüşürük və bu bizim həm də daxili bir tələbatımızdır. Məsud Əfəndiyev Zaqatala'dakı orta məktəbin ilk qızıl medalçısı olub. Əlaçı şagird olub, yaşıdlarından bilik və bacarıqları ilə fərqlənib. Hətta elə məktəb vaxtından intellektual səviyyəsi ilə özündən böyüklərə örnək olub. Daha xoş gördük. Ta Almaniyadan regionun fəxri üçün gəlmişsiniz Zaqatalaya, öz doğulub böyüdüyünüz rayona. Biz sizə çox-çox təşəkkür edirik. Çox sağ olun. Elə biz yəni bilirik hansı məqsədlə getdiniz Almaniyaya. İndi siz bunları inşallah zaman-zaman danışacaqsınız bizə. Yəni siz ölkə üçün, təhsil üçün çox böyük işlər gördünüz və bizim ölkəmizi də təhsilimizdə orada tanıtdırdınız. Ona görə elə ilk başladığımız məkan elə məktəbiniz oldu. Danışın görək, nə zaman oxumusunuz bu məktəbdə, 3 nömrəli Şıxəli Qurbanov adına məktəbdə? Məni 1960-cı ildə mən məktəbə getmişəm, onda yuxarı məktəbdə, 1 nömrəli yuxarı məktəbdə biz mən oxuyurdum. Mən müəllim ailəsində anadan olmuşam, atam da, anam da müəllim idi də. Sonra 67-ci ildə mən biləm məktəb Şıxəli Qurbanov adına məktəb, 3 nömrəli məktəb deyirdilər orada. Bizim evə də yaxın olduğundan bura məsləhət bildilər. Həm də özüm də istədim ki, valideynlərim olan məktəbdə olmayım. Yəni, bir balaca bu və digər mənada obyektiv səslənsin. Sonra bu məktəbi 70-ci ildə qurtardım. Məktəbin elə həyəti təxminən idi, bir balaca xarici görünüşü ilə daha gözəl. 10-cu sinifə qədər oxumuşsunuz, onda 10 illik idi, hə? 10 illiyi burada qurtarmışam. Daha sonra hara getmişsiniz? Qeyri təvəzzökarlıq kimi görsəməsin, ilk medalist olmuşam, qızıl medal almışam. Sonra hər bir şagird kimi təhsilimi davam etmək istəyirdim. Bakı Dövlət Universitetinə qəbul oldum. Davam elədiniz. Necə xatırlayırsınız o illəri? Məktəbdə oxuduğunuz vaxtları? Müəllimlərimin hamısını xatırlayıram, yadımdadır. Məsələn, elə binanın sol tərəfində, birinci mərtəbə sol tərəfində direktor otururdu. Mücahid müəllim, rəhmətli, çox yaxşı, çox gözəl bir insandı. Müəllimlərin hamısını həmişə xatırlayıram. Özüm də müəllim ailəsində olduğumdan təbii ki, müəllimlərin əməyini həmişə yüksək görürəm. Yəni sizin daha sonralar müəllim olmağınızda valideynlərinizin sözsüz ki, zəhməti oldu, yəni müəllim ailəsində olmağınız oldu. Genetik müəyyənləşdirmə müəyyən rol oynayır. Özüm də indi riyaziyyatın səhiyyəyə, genetikaya, biologiyaya tətbiqi ilə məşğulam. Təbii ki, o böyük, çox mühüm rol oynayır. Bana atam riyaziyyat müəllimi olur. Mən də indi riyaziyyat üzrə professoram. Neçə illərdir, ona görə təbii ki, müəyyən rolu olmuş. Məsud bəy, indi məsələn, siz uşaqlıqda başa düşməzdiniz ki, o vaxtlar ki, müəllimlər nə qədər əziyyət çəkir. İndi özünüz müəllimsiniz. Yəni, artıq indi sizə aydındır ki, müəllimlərin... Müəyyən mən o da görürdüm anamın, atamın əziyyətlərini. Çünki indiki, məsələn, Azərbaycandan artıq 25 ildir çıxdığımdan buradakı tədris proseslərini məktəbdəkilərə əlaqsız izləyə bilmirəm dəqiq. Amma o zamanki müəllimlərin əziyyəti mənim gözümün qabağındaydı, anam atamın əziyyəti gözümün qabağındaydı. Ona görə həm də ki, riyaziyyatçı olduğundan görünür, müəyyən analiz eləmək o zamandan qabiliyyətim olur. Yox, o zamandan bilirdim ki, müəllimlərin əziyyəti çətindir. Özə ki, o zaman həftənin 6-cı günü hətta müəllimlər özləri istərsə də istəməsə də 6-cı gün müəyyən geridə qalan tələbələr üçün vaxt ayırıb gəlib işləyirdilər. Yəni 6-cı gün özlərinin arzusu da, həm də ki, müəllimlərinin bir bilavasitə əməyin nəticəsində özlərinin sevdiyi kimi gəlib əlavə məşğul olur. İndi bilmiyorum, belə bir tendensiya var yoxsa yox. Maraqlıdır. Riyaziyyatçı. Niyə görə riyaziyyatçı olunuz? Yəni, bu atanızdan qaynaqlandı, yoxsa həvəsiniz var idi buna? Əvvəlcə futbolist olmaq istəyirdim. Özdəki Zaqatalanın o zaman daşqın komandası var idi. Hətta bir neçə il İSTER-nin B zonasında oynuyordu. Deməli, İSTER-də A zonası vardı, Vırşılıyıqə. Sonra özüm də Azərbaycanın gənclərdən ibarət yığma komandasında demişdim.
Yani ki ben milli komandada o zaman. Ne güzel. Ama müəyyən etapdan sonra riyaziyyat daha istəmiş. Təşkilələr də düz, mənə elə gəlir ki, düz də oldu. Vaxt yaxşı. Çox istəyərdik ki, sizi aparaq, o illərə qaytaraq və sinif otağınızda əyləşdirək. Yəni oradakı təəssüratlarınız da maraqlı olar. Gedək mi? Gedək, çox emosional bir moment olar. Və biz burada görürük, sizi artıq şagirdlər gözləyir, müəllim heyəti gözləyir. Müəllimlərimdən yəqin ki, ancaq bir dənə tanış Mustafa müəllimdir. Mustafa müəllimin yoldaşı bizə dərs deyirdi kimyadan, biologiyadan. Qalanlarını əksəriyyətini tanıdım. Hansı partda otururdunuz? Ben partda otururdum. Deməli, üç, bu indi iki dənə, amma o zaman üç. İstəyirsə əyləşin Məsud bəy yenə də. Struktura belə deyildi. Mən üç partaydı. Sağ, sol, bir də üçüncü partda buradan idi. Burada mən otururdum soldan üçüncü partda. Yoldaşlarınızla görüşmədi sonralar? Görüşürüm, daim əlaqədə. Münasibətləriniz yəni var? Bir şeylə gətirdi ki, məsələn, bir, iki, üçüncü, deməli, üçüncü sırada oturan Nizami Qəhrəmanov bir binada Bakıdan ev aldı. Hı-hı. Bir blokda da həyatda. Yəni, yoldaşlarla əlaqədə oluram. Azərbaycana hər il gəlirəm. Uğurlu və çox tanınan və məşhur riyaziyyatçılardan birisiniz indiki dövrdə, Məsud bəy. Yəni, uşaqlıqdan bu özünü bir üzə verirdi. Məsələn, hansısa bir riyaziyyatda məsələni, misal, meteoriyanı eləyəndə, məsələn, ona fərqli yanaşmağınız var mıdır? Yəni? Yəqin ki, elə mənim yaxında da indi təbii ki, bu qrup var, kafirləri görürsünüz. Ardasa, 9-cu sinifdə idi, burada ustalar işləyirdilər. Aşağıda. Aha. O kafirləri bölürdülər, özəki ətindən üzərdə böyük israfçılıq edirdilər. Çünki o müəyyən bucaq altında bölməlidirlər ki, orada eşiklər olmasın da, məsamələr olmasın. Vururdular, belə çox, yəqin kafirlər də çox mümkün vururdular. Kant deyirlər, onları bir-birindən canaşdıra bilmirdilər. Aha. Mən orada oturdum, hesabladım. Tənəfizdə oturdum, hesablarım, dedim, bax, o bucaq altında vururuz, heç bir məsamə olmayacaq. Neçəni sinifdə oxuyurdu o zaman? 8-ci sinifdəyəm. Yəni, o, onların... Onlar çox sevindilər. Onlar çox sevindilər, elə sonra mən eşitdiyimə görə müəllimlərin iclası olurdu da. Bəli, bəli. Pedagoji şura deyirlər, həmin şura var. Orada bu məsələ... Gündəmə gəlmişdi. Gündəmə gəlmişdi və fəhlələr... Razılıqlarını İnana bilərdinizmi ki, o dövrdə yəni nə vaxtsa Azərbaycanı tərk eləyəcəksiniz, öz təhsilinizdən dünyaya çıxacaqsınız? Yox. Yəni planda var idi uşaqlıqdan, gənclikdən? O zaman Sovetlər ittifaqı çox qapalı bir sistem idi. Siz xoşbəxtsiz ki, olanları siz görməmişsiniz. Məktəbdə əlaçı şagird olsa da, Məsud Əfəndiyev heç ağlına gətirməzdi ki, nə vaxtsa bir təsadüf nəticəsində öz biliyi ilə ölkədən kənara çıxmaq ona nəsib olacaq. Komünist Partiyasının üzvü olmamışam. Əlaçı kapital ölkələrinə, məsələn, dəvət alandı siz, bu və ya digər olmada, Komünist Partiyasının üzvü olmadığınız zaman sizi ora bıraxmadınız. Amma artıq 89-cu il ilə yaxın Sovetlər İttifaqı yavaş-yavaş zəifləməyə başladı o barədə və 89-cu ildə ilk dəfə olaraq məni şəxsi dəvətlə Amerikaya dəvət elədilər, Maryland Universitetinə, College Park, çox tanınmış universitetlərimizdə, Almaniyanın top universitetlərində daxil oldu. Və elə ora dəvət olundum bir aylığa. Yəni o zaman misli görünməmiş bir şey idi. Bütün Azərbaycandakı o zaman qəzetlər yazdı. İlk dəfə də televiziya onda çıxdım mən. Bu hadisələrdən sonra
Ben Amerika'da olanda artık orada Almanya'dan olan alimler de var idi. İşlerimle Almanya'dan falan da ve oradan artık benim Gerb ve Avrupa ve Amerika'yla evlenmek başlıyor. 25 ildir ki Almanya'da yaşayıp çalışan, elmə töhfələr veren alim üçün vətəndən ayrı qalmaq heç də asan olmur. Darıxdığı məqamlar da çox olur. Məsələn, darıxdım, yoxsa hiç darıxa biləmdən. Çünki artıq... Neçə ildir qalırsan artıq? 25 ildir mən Almanya'dayım. Ailə bizlə birlikdə. Ailə, bəli, yoldaşım da Azərbaycanlıdır. Konservatoriyanda tarıxdırlar. O da işləyir orada. Bəli, işləyir, Musiqi Akademiyasında işləyir. Oğlum artıq universiteti qoralı bankda işləyir. Siz buradasınız, dedim vallahi ben onunla görüşmüş, sen yaramıyorsun. Hem müellimiz hem de kohumum. Həyat tərzidir. İnsanın, insan ömrünü müəyyən edən faktorlardan ən güclüsü bir də həyat tərzidir. Məhsudda həyat tərzi, fəal həyat tərzi sahəsində qeyri-adi insandır o da. Uşaqlığından futbolun böyük azər keçidir və indi də 63 yaşında indi də o futbol oynayır. Fəal həyat tərzi insanın ömrünü uzadılan ən əsas faktorlardan birisidir. Sonra günlərin bir günü mənə dedi ki, səni oğlumun toyuna çağırdı. Dedim, Məsum əlim, Allah mübarək eləsin. Yəqin, ürəyimdə heç şey demədim. Dedim, yəqin orada Almanya'da yaşayın, Alman qızlarla birinə evləndirəcək, nə qalacaq? Demədim. Biraz da keçdi, bir də zəng elədi ki, Nəvim əlim, toyuna yaxınlaşır, gəlirəm Bakıya. Dedim, Bakıda eləyəcəksən? Dedi, pa, mən oğluma Zaqatala'dan qız alıram. Öz doğulduğu kənddən qız alır. Düzü mənə çox xoş təsir bağışlar. Dedim, təbrik edin, Məsum əlim. Məsud müəllimin birisi mənim ən çox nəyə xoşuma gəlir. Məsud müəllim uzun illərdir, səhvələmizdə 90-cı ildən xaricdə, Almaniyada yaşayır. Və o Almaniyada yaşamasına baxmayaraq, yəni aşağı-yuxarı 26 il ərzində orada olmasına baxmayaraq, o Azərbaycan vətəndaşı olaraq qalır. Bu mənim üçün çox maraqlı bir yanaşmadır. Və ikinci Məsud müəllimin, baxmayaraq ki, demək olar ki, bu Azərbaycanda il ərzində aşağı-yuxarı 10 gün, 1 həftə ya 15 gün, bundan artıq olmur. Amma o çox güclü Azərbaycan xarakterini saxlaya bilib. Məsud Əfəndiyev dünyanın ən nüfuzlu kiçik Nobel mükafatı sayılan Alexander von Humboldt mükafatına layiq görüldü. Eləcə də 2005-ci ildə Yaponiyanın nüfuzlu mükafatını qazandı. Onun Almanya, Amerika və Yaponiyada nəşr etdirdiyi monografiyaları dünya elminə böyük qatqıdır. Bu minvalla, yəni mükafatı alanları da Almanyanın, mükafatın çəkisini sevdiyim istəyirəm, Almanyanın prezidenti qabul edir öz iqamətgahında. İyulun 91-ci il, iyulun 4-də məni Almanyanın prezidenti Richard von Weizsäcker, məni həyat yoldaşımı, Tabii oğlum, o zaman kızın hala anada olmamıştı, oğlum gördünüz siz Ferid'i. Ferid de balaca uşağı idi, öz ilgamatgahında bonda kabul edildi. O zaman hala iki Almanya birleşmemiyle, Gərbi Almanya'nın paytaxtı kimi, ama konstitusiyada belli değil, Gərbi bonda öz ilgamatgahında kabul edildi. Bu böyle yani Almanya'ya geldim, yani Alman hükümetinin elmi qonağı kimi, yani yüreğim, Nəyi istəyirdisə, o zaman o dəqiqəcə həll olunur. Məsud ilk Azərbaycanlı alimdir ki, Humboldt, Almanyanın Nobel mükafatından sonra ikinci böyük mükafatı hesablar. İlk Azərbaycan alimidir Humboldt mükafatına layiq görülür. Mən Moskvaya tez-tez gedirdim, Esir Ali Sovetinin deputatıydım. Onda Məsud Moskvada əvvəl universitetdə oxuyurdu, sonra aspiranturada gecə-gündüz mənimlə olurdu. Bir dəfə bizim ümumi bir dostumuz var, daha doğrusu mənim dostum olub, mən də onu tanış eləmişəm. Esiri Olimpiya Komitəsinin sədri Vitali Georgi Simirnov.
Smirnovgil'e gitmiştik, biz bunu da aparmıştım. Hele teze tanış olur Smirnovgil'le, bu da aspiranturada okuyordu. Bir saat böyle sohbetten sonra, Mesut, sende büyük bir kusurum var senin. Diyor, nedir? Bu da, ben de narahat oldum mu da. Diyor, sen gayri adi ağırlı adamsın. Bu il 3 ay ben Amerika'da ve Kanada'da oldum. Çok müteber bir mükafat var, Fyodor Lenin mükafatı. Fyodor Lenin 1964 yılında Alman alimidir. Sehe üzere Nobel mükafatı alıp ve onun adına olan mükafatı bu yıl riyazetçiye verdiler. Büyük, sade, ziyalı ailede dünyaya göz açıp Mesud Efendiyev. Daha çok elme bağlı olan ailenin en büyük arzusu övladlarının yaxşı təhsil almaları olub. Çox güman ki, Məsud Əfəndiyevin elm sahəsində inkişaf etmələrinin nəticəsi valideynlərini istəklərdə çatdıra bilib. Mənim elmi nəticələrim, bəzi əsas elmi nəticələrim, məsələn, bu həyatda olub. Moskvadan gəlirdim, hər yay o küncdə otururdum. Qapını da bağlayırdılar, çünki biz də gəlib gedənə qapı hökmən açılmalı idi. Ona görə maneçili elmə məməkdən ötürü anam qapını bağlayırdı. Mən məşğul olub qurtarana qədər bu saatlarını 3-4 saat. Sonra orca artıq qapı açılırdı. Yəni ki, o barədə ən yaxşı elmi nəticələrim biri, məsələn, burada otururdum. İndi bu stol o zaman yox idi, balaca bir stol idi. Məsələn, burada otururdum. Oradan da anam görürdü, çay da həmişə gətirirdilər, soruşurdular. Ananızın illər bundan öncə sizə gətirib təqdim elədiyi çaydan, çayın ləzzətindən, həmən dərs prosesindən, məsələn, bu keyfi daha başqa vaxt aldınız mı bu çay ləzzətini? Ananı əvəz eləmək qeyri-mümkün, siz də bilirsiniz. Təbii ki, həyətin özünün strukturası tam başqadır. Mən bura gələndə yoldaşların hamısı deyirlər, bəs girək, bizdə qonaq ol, heç hərə getirəm. Burada qalırsınız. Burada qalıram, hər zamanda. Burada Zaqatalaya gələndə ancaq burada vardır. Məsud 39 ölkənin təhsilçiliyi ilə çıxan Beynəlxalq Riyaziyyat Jurnalının redaktorudur. Əvvəl Berlin Universitetinin professoru idi. Sonra keçdi Stuttgart'da, sonra yenə Berlin'ə. Belə hər iki universitetdə bu mühazirləri var buna. Məsudun, mən fəxr edirəm ki, onun həyatının, ailə həyatının qurulmasını da mən təşkilatçı olmuşam. Mənim böyük, gözəl bir dostum olub, uşaqlı dostum, onun qızını, Tamella xanımı. Mən onunla görüşdürüb, onların ailə həyatının təşkilində mən rol oynamışam. Yəni, Məsud müəllim, mən sözün yaxşı mənasında deyirəm ki, yəni belə, məsələn, mən yaxşı Azərbaycanlı simasını qoruyub saxlaya bilir və o Azərbaycanlı siması ki, yəni Azərbaycan insanına xas olan, Azərbaycanın mənəviyyatını, mədəniyyətini özündə gəzdirə bilən bir, belə deyək, arxiv insan kimi. Sevindirici haldır ki, Məsud Əfəndiyev nəinki ölkəmizdə, eləcə də dünyada tanınan, elm sahəsinə töhfələr verən, ölkəmizi dünyada təmsil edən nəhəng alimlərdəndir. Biz bugün Məsud Əfəndiyevlə sözün həqiqi mənasında fəxr edirik. Deyim sizə, siz fikir versəniz, Azərbaycanda uşaq anadan olan zaman deyirlər adı ilə yaşasın. Mənim adım Məsuddur. Məsud da xoşbək deməkdir. Ona görə mən təbii ki, çox razıyam özdəki elə xoşbəxtliyimin bir neçə çalalları var. Məsələn, bu birincisi, bu həyətdə sizinlə görüşəm. Hələ bu da elə xoşbəxtliyin bir anıdır. Çünki siz kimi tanınmış televiziya şirkəti, sonra siz kimi tanınmış aparıcı gəlib burada mənimlə, yoldaşlarla bir yerdə, doğulduğum yerdə müsahibə aparsınız. Bundan xoşbəxt bir şey olarmı? Bu, xoşbəxtliyin bir çaları. İkincisi, müəllim ailəsində böyüyüb, başa çatmışam mən. Rayonda, belə gözəl bir rayonda böyümüşəm. Həyat yoldaşım da Zaqatalada'ndı. Yəni, bütün oğlum da, qızım da Almanya'da, Azərbaycanın ən yüksək formada yoldaşım da daxil olmaq, yoldaşım Musiqi Akademiyasını dərsləyir. Bütün bunlar mənə gərdə məsudluq, David Hilbert'in bir qəşəng sözü var. Yaxşı sual
məsələnin yarısı deməkdir. Ona görə suallarınıza görə minnətdarlığımı bildirirəm. Sağ olunuz, var olunuz.